polis şöbəsinin dövlət yol polis bölməsinin əməkdaşları şəhər ərazisində və Artopa kəndində sərxoş sürücülərə qarşı reyd keçirib. Reyd zamanı baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısını almaq, hərəkətin təhlükəsizliyini təmin etmək və hüquq pozuntusuna yol verən sürücülərə aşkarlamaq məqsədi ilə 100-ə yaxın nəqliyyat vasitəsi saxlanılıb. Saxlanılan zaman 50 sürücü barəsində protokol tərtib edilib. Vəsiqəmizin vaxtı artıq, deyim sizə, 2010-cu ildə bitmişdi. Siz sürücülü vəsiqəsi olmadan avtomaşını idarə edirsiniz. Nəyə görə aşaqdan? Nə dəyişmişsiniz? Nə dəyişmişsiniz? Kirə gizim anım xəstədir, yemək yaparam o üçün. Allah, hə? Ə, o da orada. Keç ora. Keç düş aşağı, əksin, varı düşürdün aşağı. Düş aşağı. Xəstədir mənim oğlum. Sən skripi içi işliyi üçün avtomobili idarə edə bilmərsən. Kim? Mənim oğlum Ruzadır. Evi yox, indi oğlana verəcək, nə rahatma. Sən nə oldu oğluma verəsin? Nə verəsin mənim oğluma? Mən uşağımla anamı dayımərləm. Evi o dayımsın, nə rahatma. Gəlmə bax oğlan. Nə başım burada var? Düş orda. Təkir təmən maşım mənim. Ekşi, ölməsi eləm orda, sabi. Ölməsi eləyirəm, buradan çıxaram. Düş orda. Durun, sal maşını, bana bak. Götürün, sal maşını onu. Götürün, bas maşını onu. Götürün, bas maşını. Kime boşu? Neye göre? Götürün, maşını, sal onu içeri. Sal onu içeri. Götürün, bas maşını. Sal maşını onu. Oturun. Mənim maşımla düşmənidir. Kim mənim? Kim narahat olmaz, mən verəcəyim maşını. Keç oturun. Keç oturun. Gəl bura, bana çək keçin yanına. Otursam yerdə. Gedirəm anam dəyməyə. Yemək yaparam anam üçün. Siz axı, içkilisiz axı siz? Kimsə yox. İçməmişsiniz siz? Yox. Kendisi yoxlamaya apararlar. Aparsınlar da. Bilirsiniz de içkili halda maşını idare etmək olmaz. İstəyirsən onu. Mən içkili olsa mənim uşağım, onun da provası var, zar var, oturur zar oldu da. Polisin saxla əmrinə tabesizlik göstərərək aradan çıxmağa çalışan təhlükəli manevr edən sürücülük hüququ olmadan sükan arxasına keçən və digər köbut qayda pozuntuları edən sürücülər də aşkarlandı. Baş verə biləcək yol nəqliyyat hadisələri tərəfimizdən reydlər keçirilir. Reydlər zamanı bir çox sürücü sərxoş vəziyyətdə avtomaşını idarə etdiyi üçün tərəfimizdən saxlanılmış. Həmçinin köbut qayda pozuntusuna yol verən digər sürücülər də tərəfimizdən aşkar edilərək rayon polis şöbəsinin cərimə mediasiyasına aparılmışdır. Faktla bağlı hal-hazırda tərəfimizdən araşdırmalar aparılır. Bu cür reydlər rayon arasında davam etdiriləcək. Qeyd edək ki, müxtəlif qayda pozuntularının aşkarlanması və vətəndaşların təhlükəsizliyinin təmin edilməsi istiqamətində belə reydlər Astara rayonunda davam etdiriləcək. Şalə Bayramlı, Sərrah Mirsəfəroğlu, Səs TV, Astara.